arda qaldı, bu kitablar da soydu. Bu daim bir dəfə söz verdiyi yerə vaxtında gəlmiş. Geç səni görüm, hə? Yavr elədim mən, baxdım da dedim, ha, gözüm tök oxu, balıq oxu. Oxudun da, Araka. Belə oxumusan da, oxudum, hə? Hə, nə olub, dayımın? Hətta baş olun, nə olacaq, hə? Səncə nə olub benim? Hədir, getdim imtihanla, kəsildi qayıtdı, gəldi üstümə. Hamının uşağı qəbul oldu bundan başqa. Demişəm, demişəm ki, bu illəri hökmən bizim uşaq qəbul olmalıdır. Məni biyabr elədilər. Ay, kutamın yer, dayım. Ay, yox, boğazımdan sürəkəm. Ay, sən canı kutamı, ala, ala, bala, ala. Ay, ona düşmür o iş tərəfdən. Ay, qoy birini yesin ay, sən. Ay, yox, ben qəbul ola bilməyim. Ya, bundan sonra demişəm, çam çörək elmişəm. Ən narahat olmuyor, dayı. Ha, bu EFLA qrup yoxdur, təhsil mərkəzdə, xaricdə. Bu Rusiyada, Ukraynada, bir dənə uşağın atistatını aparıb verirsən ora. Elə atistatını? Hə, hə, bizə atistatını verirsən ora, təhsil olun, olacaq oranın tələbəs. Hə, müdür də bilirsən kimdir? Kim? Hə, bizim bu Emil yoxdur. Hə. Emil müəllim, oranın müdürüdür də Emil müəllim. Emil müəllim, gəl çıxıb ora. Ha, canlı haqqa, hə, açandı orada da. Sən canlı onun telefon nömrəsini. Yaz. Yazırsan. Hə. 055 055 766 766 88 87 88 87 hə. Kutabın ye bunu ye. Hə, bunu ye. Alo, əks qabağım var. Alo. Kutabın. Ey. Ay, mən nə keçib görürəm. Ay, bu kutabları sənə görə sifariş edirəm. Bunları kim yeyəcək? Ha, getdi.